Tour de Azerbaycan Beynəlxalq Velosipedçilər İttifaqının təqvimində özünə layiqli yer tutmuş beynəlxalq səviyyəli yarışlardan biridir və artıq 5-ci dəfədir Azərbaycanda keçirilir. Ondan əvvəl bir dəfə 23 yaşına qədər gənclər arasında beynəlxalq velosiped turu keçirilmişdi Bakıda. Amma Tour de Azerbaycan adı altında bu 5-ci yarışdır. Və bu yarışın ölkəmizin həm idman aləmində tanıtdırılmasında, həm ümumiyyətlə Azərbaycanın gözəlliklərinin bütün dünyaya çatdırılmasında müstəsna əhəmiyyəti vardır. Belə ki, digər idman yarışları bir qayda olaraq ya qapalı zallarda keçirilir, ya bir məkanda keçirilir. Bu isə tamam başqa bir fərqli yarışdır. Yəni, 5 gün ərzində, bildiyiniz kimi yarış 5 mərhələdən ibarətdir, 5 gün ərzində 809 kilometr arasında məsafə qət edilir velosipedçilər tərəfindən və ölkəmizin 10 şəhər və rayonunun ərazisindən keçməklə təşkil olunan bir yarışdır. Yəni, burada həmi velosipedə olan marağın artırılması, ümumiyyətlə sağlam həyat tərzinin təbliğ olunması ön planda duran bir məsələdir və ikinci bir məsələ də dediyimiz kimi Azərbaycanı dünyaya tanıtmaq, dünyaya göstərməkdir. Belə ki, velosipedçilər peloton deyildir. O pelotonda hərəkət edərkən orta sürət 30-40 km olur saatda və həmin məqamda əlbəttə onların keçdikləri ərazilər ekranda canlanır. Biz həm yerli televiziya kanalları vasitəsilə, həm Eurosport kanalı vasitəsilə bu yarışı bütün dünyaya göstəririk. Təkcə onu qeyd eləmək lazımdır ki, keçən il Tour de Azerbaycan 2016-nı dünyanın 50-dən çox ölkəsində 70 kanal yayımlanmışdı və burada Eurosportun xüsusi rolu var idi, təşkilatçılığı onlar eləyirdilər. Və təkcə Eurosport kanalı ilə biz rəsmi hesabat almışıq, 30 milyondan çox insan bu yarışı izləmişdi. Ümumiyyətlə, Azərbaycanda velosiped idmanının inkişafında Coca-Cola şirkətinin xüsusi yeri var və rolu var. Bu, həmi yarışların keçirilməsində, o cümlədən Tour de Azerbaycan yarışının keçirilməsində özünü göstərir, həm də ümumiyyətlə velosipedin Azərbaycanda təbliğində Coca-Cola həmişə töhfə verməyə çalışır. Bir faktı qeyd eləmək təkcə yetər ki, Olimpiya hərəkatı adı altında çox böyük bir deməli, idman tədbiri keçirilir. Keçən il bu Azərbaycanda 4 idmanı əhatə eləmişdi və Bakını əhatə eləmişdi. Bu ildən etibarən isə biz Azərbaycanın bütün rayonlarında bu tədbiri keçirəcəyik və orada velosipedə xüsusi yer ayrılır. Və bu tədbirin keçirilməsində əsas təşkilatçılardan biri, sponsorlardan biri məhz Coca-Cola şirkətidir. Tour de Azerbaycan yarışının da sponsorlarından biri Coca-Cola-dır və onlar burada da öz töhfələrini verirlər. Həm öz məhsulları ilə, həm digər sahələrdə də əllərindən gələn köməyə eləməyə çalışırlar. Və ümumiyyətlə, biz Coca-Cola ilə birlikdə bir çox tədbirlər keçirdirik, xüsusilə bizim Şıx çimərliyinə yaxın olan ərazidəki veloparkda Coca-Cola şirkəti ilə çoxlu sayda yarışlarımız olub. Orada prizlərin təqdim olunmasıdır, yarışın ümumiyyətlə təşkilatçılığıdır və s. Coca-Cola çox fəal iştirak edir.